Salam əziz izləyicilər, əziz müəllimlər. Bu gün mən sizə yuvarlaqlaşdırma haqqında məlumat vermək istəyirəm. Dərsimiz yəni yuvarlaqlaşdırma. Yuvarlaqlaşdırma nəyə deyilir? Son sıfırla bitən ədədlərə yuvarlaq ədədlər deyilir. Yəni yuvarlaqlaşdırma zamanı ədədin sonu sıfırlaşır. Bizə müəllim necə ədədlər yuvarlaqlaşdırma verə bilər? 10-a qədər yuvarlaşdırın, 100-ə qədər yuvarlaşdırın və yaxud 1000-ə, 10.000-ə sadəcə artırmaq olar. Yəni, ondan başlayıb, bizə verə bilər. Məsəl üçün, biz götürək 357 ədədini. Burada deyə bilər ki, onlara qədər yuvarlaşdırın. Baxın, mənimlər, hansı vahidi deyirsə, həmən vahidin altına xətt çəkib işarələyək ki, bilək hansı vahidi artırırıq. Baxın, məxil azaldırıq. Əgər onlara qədər deyirsə, ondan sonra gələn sadəcə ədə baxırıq. Yəni, onluqları deyirsə, təkliyə baxacaq və yaxud bizdən yüzlü istəyirsə, onluğa baxacaq. Ondan bir vahid aşağıda və yaxud sağdakı ədə baxırıq. Baxın, müəllimlər, burada əgər 5, 6, 7, 8, 9 ədi gəlirsə, sağdakı ədəd deməli, həmən vahidimiz bir vahid artır. 5-dir, olacaq onumuz 6. Çünki nəyə görə baxın, 5-dən yuxarı 7-dir. Amma sağdakı ədəd isə sıfırlaşır, öndəki ədəd isə dəyişmir. Deməli, yuvarlaşacaq, olacaq 360. Və yaxud gəlin, bir rəqəm yazaq, 100-ə qədər yuvarlaşdıraq. Məsələn, 2300, 100, 7 məsələn. Bunu deyə bilər ki, 102 qədər yuvarlaşdırır. Yəni də 100-ün altından xətt çəkirik və ondan sonra bir sadəcə ədəd baxırıq. Sadəcə ədəd 1-dir. Baxın, burada bir qeyd etmişik. Əgər sadəcə ədəd 1, 2, 3, 4 olursa, deməli, burada ədəd dəyişməyəcək. Yəni, 100-lük yerində qalacaq, amma onlar sadəcə gələ ədədlərsə, sıfırlaşacaq, öndəkilər kimi, yəni dediyim kimi, yerində qalır. Yəni, öndəki ədəd heç vaxt dəyişmir mənimlər, sadəcə ədəd dəyişilir. Deməli, 2317 ədəd olacaq, 2300. Və yaxud bu 10 minliklərə qədər yazıq, vaxt minlik. Qəsələn, yəni, 10-luq, 100-lük, minlik qədər. Belə ədəd verilir məsələtin. Verilə bilər ki, 18572 ədədi minliklərə qədər, bax, yenə də minliklərə altına xət çəkirik, minliklərə qədər yuvarlaşdırırsaq neçə olacaq? Yenə baxın, minlikdən sağdakı ədə baxırıq, 5-dir. Biz nə demişdik? 5-dən sonra 5, 6, 7, 8, 9 gəlirsə, deməli, həmən vahidimiz 1 vahid artacaq, olacaq 9, öndəki ədə inəyə ilə qalacaq və sağdakı ədələr isə sıfırlaşacaq. Deməli, olacaq 19.000. Bir də müəllimlər, bizə misallarda belə misallar verilə bilər ki, baxın, diqqətli olun, bunlar bizə çox vacib olan nüanslardır. Yəni, qızıl qayda deyək. Bax, qızıl qaydalar. Bunu biləm hər bir müəllim, hər bir misal məsələləri asanlıqla həll edəcək. Məsələn, deyə bilər ki, onluqlara qədər yuvarlaşdırdıqda, 50 olan ki, 50 götürək. 50 olan. Ən kiçik və ən böyük ədi tapın. Yəni, onlara qədər yuvarlaşdırırsaq, gəlin burada qeyd edək. Biz onlara qədər götürək. Onlara qədər yuvarlaşdırırsaq, 50 olan ədədin ən kiçik və ən böyük ədi tapın. Bu da nəyə deyil, mənimlər? Bu qayda var ki, qaydaları sıxıb da yazıq, mənimlər qeyd edək. Ondan sonra bunların izahını verin. Məsələn, çıx 5, onlarda üstə 4, çıx. Yəni, bunu qırağda qeyd edin. Sonra başa salacağım ki, bu nə deməkdir? Bu qaydanı hər kəs bilsə, əminəm ki, asanlıqla bunları həll edəcək. Hakikə qədər artırmaq olar, bu qədər bəsdir. Bu bir qırağda qeyd edin. İndi gəlin buradan yazıq. Məsələn, deyə bilər ki, əlini götürək, 10-luqlara qədər. Bu da nə edirik? Baxın, bu 10-luqdır. Çıx 5, üstə gəl 4. Yəni, ən kiçik istəyirsə, 50-dən 5 çıxırıq, olur 45. Ən böyük istəyirsə, 50-nin üzərinə 4 gələcək, olacaq 54. Və yaxud desə 100-liklərə qədər. Bunu nəyə buraya yazmışam? Qayda, qızıl qayda kimi yazmışam. Baxın, bunlar qızıl qaydalardır. Bunu heç vaxtdan çıxmıyorum da. Bunu siz əzbər bilsəniz. Burada fikir verin, bax, 5-dir, bax, 1-0 artır. 100-liklə istəyəndə, 1000-liklə istəyəndə, 1-dən 0 artır, 5-si olur. 10.000 istəyəndə, baxın, 1-0 artırıb 5.000. Burada qədər baxın, bir əvvəlcə 4 idi, bir 9 artır, 49, sonra 2, 9, sonra 3, 9, bax, belə-belə artır. Sadəcə 4 dənə yazdım ki, bunu artıq istəməzlər hər halda. Ona görə bunu yazıram. Bir də deyə bilər ki,
Məsələn, yüz işlərə qədər yuvalaşdırdıqda, yüz işlərə qədər yuvalaşdırdıqda, məsələn, 1200 olan ən kiçik və ən böyük ədədi tapın. Onda nə edilmişməlidir? Məsələn, yazıq 1200. 1200. Baxın, yüzlüklər hansıydı? Çıx 50. Yazacaq, çıx 50. 1200-ə 50 çıxacaq, baxın, 1150. Üzərinə gələcək, baxın, 4 yerində qaldı, 1,9 artdı. Yazıq, 49. Bu da olacaq, 1249. Yəni, 1249-ı yuvarlaşdırsaq, olacaq 1200. Yəni, 1150 baxın, yuvarlaşdırsaq, olacaq 1200. O deməkdir. Bunda qoyun işarəsi bir dəsi ilə olur. Sonra baxır yüzüklərin əlində. Məsələn, bir yüzüyə aid qoyaq. Yüzü etdik, milliyə aid. Məsələn, yazaq 14.000. Məsələn, deyə bilər ki, milliklərə qədər yuvarlaşdırdıqdan 14.000 alınan ən kiçik və ən böyük əvlər tapıb. Bu da nəyini mənimlə çıxırıq. Baxın, 50-dən yerə 1-0 da artırıq, 500. Bu yolu bilsəniz, məncə bütün məsələləri, bu tip məsələləri rahatlıqda həll edəcəksiniz. Gəlin burada 500-ə çıxaq. Məsələn, 0, 0, 10-dan 5, 5, 1 buna verdi 3, bu da 1. Olacaq 13.500. 13.500. Bu da nə edəcəyim? Eyni ilə baxın, müəllimlər. 49, 1-dən 9-da artırıq. Olacaq 14.499. Deməli, ən kiçik olacaq 13.500, ən böyüyü olacaq 14.499. Milli də yaza bilər ki, müəllimlər, yəni vaxt gedir, yəni min yox, 10 milli ilə baxın, 5-ni çıxırıb, 4-9-9-a gəlirik, bunu yazılmaq, yəni bilərsiniz. Bundan başqa nə istəyə bilərsiniz, müəllimlər, bunlar başqa bir qızıl qaydalarımız da var. Məsəl üçün, deyə bilər ki, qalsın burada, yüz üçün qeyd edin bunu, bunları. Məsəl üçün, deyə bilər ki, yüz nə qədər yuvarlaşdırdıqda falan ədəd olan ən kiçik və ən böyük ədədin cəmi tapın. Bu da neymiş? Bu da qızıl qaydalarımız var müəllimlər. Əslində bunu tanım, belə bir çıxmalıyıq, üstə gəlməliyik, sorular toplamaları, o çox gec olur. Bu da bir qızıl qaydalar. Bunu da yadınızda saxlayın ki, bu da qızıl qaydalarımızdan biridir. Məncə sizin bu video sizin ürəyinizdə olan bir video olacaq. Ürəyinizdə olan bir video olacaq. Hər şey rahatlığı tapacaqsınız. Məsələn, imtihanlar üçün vaxtımız olmur. Bu tip məsələlərə belə tapmaq. Məsələn, 2400 götürək. Hə, deyə bilər ki, 100 işlərə qədər yuvarlaşdırdıqda 2400 olan ən kiçik və ən böyük ədədin cəmini tapın. Burada nə edirik? Ən asan yox. Əgər cəm istəyirsə, bax, yazacaq bunu cəm. Cəmi istəyirsə, bax, bunu yazacaq bunu cəmi istəyirsə, deməli 2400 sadəcə 2-yə vurub, 1 çıxacaq. 2400-ü 2-yə duranda eləyir 4800. Buradan da 1 çıxsaq, eləyəcək 4799. Bunu bu yana yoxlayaq. İstəyirsiniz yoxlayaq mənə. Problem yoxdur. Məsələn, 2400. Amma bu yol çox, yəni dediyim kimi, uzun yoldur. Amma bu cür tiplərdə, belə məsələlərdə bu yol daha rahatlıqla tapıb vaxtınıza da qənaət edə bilərsiniz. Məsələn, yüzlükləri denilir. Bax, yüzlük denilir. 50 çıxırdıq. Çıxaq 50. Və yaxud üstünə 49. Böyə də istəyirsə, üstünə 49 gəlirik. Düzdür. Bu olacaq 2350. Bu olacaq 2449. Cəmi istəyir. Bir də cəmiyə baxın. 0, 9, 5, 9. Nəsə dəqiqəmiz gedir müəllimlər. Görürsünüz. Eyni cavab 4799. Görürsünüz. Eyni cavab 4799. Bu vaxtımızı apardı. Amma tez 2-yə vurub 1 çıxsaq, rahatlıqla vaxtımıza qənaət etmiş olarıq. Bir də deyə bilər, bax, cəmi tapdıq. Bəs fərqi də var axı. Gəlin fərqini də tapaq. Fərq. Amma bir də onu deyən fərq yoxdur. 100-ə qədər, 10-a qədər hansı ədəd istəyirsə 2-yə vurub 1 çıxırsınız. Fərqi görə nə istəyirəm? Deyə bilər ki, minliklərə qədər yuval, məsələn, minliklərə götürək. Minliklərə qədər yuvalaşdırdıqda 15-in edən ən kiçik və ən böyük ədədin fərqini tapın. 15-in götürək. 15-in götürək. Fərq isə asandır, müəllimlər. Amma 15-in fərqi odur. Burada 55.000 olsun, lap 1000 olsun. Bunun heç bir önəmi yoxdur. Sadəcə minliklərə qədər demir və ya bax, cəm başqa bir qaydadır. Bax, minlik burada başqa, fərq başqa bir qaydadır. Minliklərə qədər yuvarlaşdırada deyilsə, onda sadəcə 1000-dən 1 çıxırıq. Sonra o qədər asan. Bu yolla nə tapa bilərik? Amma çox uzun olacaq. Bayaq şimdi hesabladım və o yoluna gedəcək, amma sonra bir-birini cəmləməyəcək, fərqini çıxacaq, tapacaq. O da ki, çox uzun vaxt aparacaq.
bizə imtahan desə ən qısa yol lazımdır. Deməli, mindən bir çıxı 9-9 və yaxud desə 100 işlərə qədər. Bax, bu da mini 100 işlərə qədər yuvarlaşdırdıqda ən kiçik və ən böyük ədin fərqini tapın, onda sadəcə 100-dən 1 çıxırıq. Bax, bu qədər asan. Və yaxud deyə bilərsiniz, mən bəs onluqları istəsən, bəli, onluqlara da 10 çıxacaq, 1, o da olacaq 9. Baxın, asan yolu. Bir də var mənimlər, bax, bu cəmidir, bu fərqi, bu başqa bir misal verə bilər ki, bizə bu da qızıl qaydamız köməkimizə gələcək eyni ilə. Məsələn, deyə bilər ki, 100 işlərə qədər olsun, 100 işlərə qədər yuvarlaşdırdıqda 1200 alınan neçə ədəd var? Və yaxud fərqi yoxdur, 1000 olan neçə ədədimiz var, və yaxud 500 olan neçə ədədimiz var deyirsə, bu da sadəcə olub bu qaydadan. Əgər deyirsə bizə 100 işlərə qədər, bax, yazıq burada, eyni şeydir, baxın 100 işlərə qədər deyirsə, nə edəcək? 100-dən 1 çıxacaq sadəcə. 99 ədədimiz var, bizim vaxtımız olmayacaq, biz oturub bir-bir sayaq ədədləri ki, 100-ə qədər yuvarlaşdırsaq, neçə ədədimiz var, o çox gec olacaq. Bu da fərqə oxşuyur. Biz bunun sözləri tam ayrıdır, amma yolu eynidir. Ona görə buna deyim ki, oxşuyur. Bu qaydadan eynidir. Və yaxud onluqlara desək, yəni ondan bir çıxacaq, 9 ədəd olacaq. Yenə deyirəm mənimlərə, əgər soruşsa ki, 100-ə qədər yuvarlaşdırdıqda falan ədəd olan neçə ədədimiz var. Sadəcə o ədəd soruşacaq sayını. Onluqlara qədər desə, ondan çıxacaq. 100 desə, 100-dən çıxacaq. 1000-liklərə qədər desə, baxın, 1000-dən, 10000-dən, amma hamı eyni yoldur. Yəni, 10000-dən bir çıxacaq, 99 olacaq. Bugünlük bu qədər, əziz izləyicilər, inşallah ki, videomun sizə bir faydası dəyər. Hələlik, çox sağ olun izlədiyiniz üçün.